Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüş keçirilib. Kremldə baş tutan görüşdə Rusiya-Ermənistan əməkdaşlığına dair əsas məsələlər, eləcə də regionda vəziyyətin nizamlanması barədə fikir mübadiləsi aparılıb. Vurğulanıb ki, Rusiya Azərbaycan-Ermənistan rəhbərlərinin imzaladığı 10 noyabr və 11 yanvar tarixli bəyanatlarının həyata keçirilməsi, eləcə də regionda sabitliyi möhkəmləndirilməsi və iqtisadi əlaqələr qurmaq üçün əlavə addımların nəzərdən keçirilməsi planlaşdırılır.